Salam hörmətli YouTube kanalı izleyicilerimiz. Qurtuluş 93 yaşayış kompleksində təmirsiz mənzilimiz satışa çıxmışdır. Mənzil 3 otağa bölünüb 80 kvadratdan ibarətdir. Mənzilin daxili ləsləri tanış edəcəm. Bura bir otaqdır. Alan adam istəyə uyğun otaqları bölə də bilər, belə saxlaya da bilər, iki otaq da eləyə bilər. Bura kuxuna nəzərdə tutulub. Bura ikinci yataq otağı. Bura üçüncü otaq. Qeyd etdiyim kimi alan müştəri buranı iki otaqda saxlaya bilər, üç otağı da bölə bilər. Burası sanitar qovşaqda ayrı-ayrılıqda. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.